Cəlilabadda evdən və mağazadan oğurluq edən şəxslər saxlanıb. Rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində noyabrın 7-də rayon ərazisindəki evlərin birindən oğurluq etməkdə şübhəli bilinən Şabanlı kənd sakini əvvəllər məhkum olunmuş Elvin Əliyev yaxalanıb. Onun həmin evdən 4000 manat pul, 2800 manat dəyərində qızıl zinət əşyası və bank kartı oğurladığı müəyyən edilib. Polisin digər əməliyyat tədbirlərindən rayonun Qarazəncir kəndi ərazisindəki mağazadan oğurluq edən şəxslər tutulub. Onlar gecə saatlarında həmin mağazadan bir ədəd notebook, 900 manat dəyərində tütün məmulatları, 300 manat pul və bir ədəd qol saatı oğurlayıb. Hadisəni törətməkdə şübhəli bilinən Cəlilabad rayon sakinləri Mətləb Verdiyev və Elbrus Bağırov saxlanaraq istintaqa təqdim edilib.